Hanuşən Quliyev və nikah mərasimi dərhal sonra atasının məzarı önünə gedərək onu ziyarət etdiyini bildirib. Nikahdan dərhal sonra atamı ziyarət etdim. Atamla söhbətləşdim. Göz yaşlarım dayanmadan axırdı. Onun varlığını hiss edirdim. Yanımda olmasa da belə, o hər zaman məni qoruyub. Xatırladaq ki, Hanuşən atası Xalid Quliyev hərbiçi olub. O, 1992-ci ildə Qarabağda gedən döyüşlərdə vətən uğrunda şəhid olub. Qeyd edək ki, dekabr ayında fitness müəllimi Kənan Əliyevlə nişanlanan Hanuşən Quliyevanın qız toyu fevralın 1-də, oğlan toyu isə fevralın 8-də olacaq. Hər iki məclis mediaya qapalı baş tutacaq.